yaxşı ölkəyə əlimdən gələn köməkliyi eləmək istədim. Orada qohum-əqrəbədən yığdıq, əmmoğlu cilindən, daimdən. İsti geyimlər, yatacaq. Orada Bakıda toplantı yerləri var, Heydər Əliyev adına Əl Oyunlar İdman Sarayında apardım orada birinci yola salmaq üçün qardaş ölkəyə. Apardım orada təhvil verdim. Sonra Heydər Əliyev adına saraya apardım. Sonra üçüncü dəfə gedəndə ərzaq apardıq. Orada iş adamı Hüseyin Bey'in fraqla tanış olduq. Ona söylədim mən burada da yardım eləmək istəyirəm. Burada da dəstək olmaq istəyirəm. Sağ olsun bizi yolladı bura. Burada da əlimizdən gələn nədir onu eləyirik. Server. Burada ərzaq paylayırıq. Burada müəyyən yerlər var ki, orada çadır qururuq. Ehtiyac olan nədir onu eləyirik. Əlimizdən gələn köməkliyi eləyirik. Bize. Sağ olsun araba hədiyyə etmiş. Mən bunu araba üçün etməmişdim. Biz bir qardaş ölkəyik. Mən bunu qardaş üçün, kömək üçün etmişdim. Hədiyyə üçün etməmişdim. Sağ olsun hədiyyə eləyibdi. Allah razı olsun. Amma eski arabana binməyə devam edəcəksin sanırım, değil mi? Onu hər hansı bir şəkildə satmayacaqsın. Tabii. Eski arabam ben... Çünki o bir simge sevdim. Oldu. Artık depremin bir simgesi o da biliyorsun. Eski arabanı satmak falan düşünmüyorum. Söylüyorlar. O benim özel araba. Hayır satmam. Simvol kimi, kardeş simvolu kimi ben onu hediye ederim. Müzeye koyarım. Yani başka satmak yok. Çektin herhalde seni. Saymış amca. Ben sizi Yalçın diye kaydettim. Yasin mi? Yasin. Şimdi bakın kuralıklar. Anla mı genelde? Azerbaycan'da. Şöyle şekildeki aslında Beysel Ecai. Döşekler. Burada geldik bulduk. Tesadüfen. Kısmet. Mustafa gelebilir miyiz? Azerbaycan'dan. Ha, bu əsgər. Komandan üzvü, bu Laçın müəllimdir. Hə, danış. Bu Səlvərin maşınıdır. Başqa nə qaldı da? Bu da şoförümüzdir. Səlvər müəllim. Sonra bu da belə adam yığılır. Qanlı Türkiyə yar olsun. Bayrağı. Kazaydan sonra.
Allah köşedeşi kardeşlerimize de kümel olsun. Amin. Her zaman. Gelin numarasını al, öyle gidin. Var mı gelin?